Bura Azerbaycandır. Bakı vaxtıyla saat 20.00. Azerbaycan televiziyasının efirində Aslı ve Xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun. Xoş gördük hər birimizi. Xəbərləri təqdim edirik. Öncə anonslarımız var. İzləyək. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanla bağlı 4 qətnamə qəbul etdi. Sənəddə ölkəmizə dəymiş zərərə görə təzminat tələb etmək haqqı, Ermənistanın isə bu təzminatı ödəmək məsuliyyəti təsdiqləndi. İndi bütün azərbaycanlılar zəfər yolu ilə Şuşanı görməyə tələsir. Artıq biz burada yerləşmişik, biz bura qayıtmışıq, doğma diyarımıza qayıtmışıq. Möhtəşəm dönüşün yeni hədəfləri Astıvı Xəbərin şərhində. Dünyada alternativ enerjiyə artan tələbatda Azərbaycanın rolu. Bərpa olunan enerji növlərinin inkişafı bizim üçün prioritet məsələdir. Qarabağ və Şərqi Zəngəzurun potensialı hansı töhfələrini verəcək? 10 illiyin sonunda enerji balansında bərpa olunan enerjinin payının 30%-ə çatdırılması nəzərdə tutulur. Ukraynada şiddətli döyüşlər davam edir. NATO-nun zirvə toplantısında qəbul olunan qərarlar toqquşmaları dayandıracaqmı? Qlobal toqquşmalar fonunda turistlər sabit ada axtarışında. Planetimizdə bu qədər fəlakətlərin, faciələrin baş verdiyi bir vaxtda Azərbaycanda olmaq, mehriban insanlarla qarşılaşmaq çox gözəldir. Bəs bayram ərəfəsində əcnəblərin Azərbaycana axın etməsinin daha hansı səbəbləri var? Bu il təkcə yanvar və fevral aylarında ölkəmizə 138 ölkədən 150 mindən çox turist gəlib. Hər il dünyada 10 milyondan çox insan vərəm xəstəliyinə yoluxur. Bəs Azərbaycanda yoluxma və mübarizə tədbirləri hansı səviyyədədir? Qonşu ölkələrlə müqayisədə 20 dəfə aşağı göstəricidir. Tonqal qalamaq, papaq atmaq, qulaq falı. Bugün yaşatdığımız Novruz ənənələridir. Amma Novruzun elə adətləri var ki, onları hazırda heç birimiz xatırlamırıq. Unudulan qədim adətlər hansılardır? Bu və digər xəbərlər barədə indi təfərrüatıyla. İslamabadda keçirilən İslam Əməkdaşı Təşkilatı Xarici İşlər Nazirləri Şurasının 48-ci sessiyası ölkəmiz üçün əlamətdar olub. Sessiya çərçivəsində Ermənistanın Azərbaycana qarşı təcavüzü və Xocalı faciəsi ilə bağlı 4 qətnamə qəbul edilib. Qətnamələrdən biri Azərbaycanın ona dəymiş zərərə görə təzminat tələb etmək haqqı ilə bağlıdır. Ötən əsrin sonlarında Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğalı nəticəsində bölgədəki sosial-iqtisadi obyektlər məhv edilib, iqtisadiyyata ciddi ziyan vurulub, ölkədə ağır humanitar böhran vəziyyəti yaranıb, tarixi maddi mədəniyyət abidələrimiz də dağıntılara məruz qalıb. Bununla bağlı Pakistanda İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının 48-ci sessiyasında Ermənistanın Azərbaycana qarşı təcavüzü və Xocalı ilə bağlı 4 qətnamə qəbul edilib. Bunlar Ermənistanın Azərbaycana qarşı təcavüzünün nəticələrinin aradan qaldırılması, Azərbaycana iqtisadi yardım göstərilməsi, Ermənistanın təcavüzü nəticəsində Azərbaycanın ərazilərində İslam mədəniyyətinə aid tarixi və mədəni abidələrin dağıdılması və Xocalı qırğınının qurbanları ilə həmrəylik adlı qətnamələrdir. İslam Əməkdaşlıq Təşkilatı tərəfindən ənənəvi olaraq hər il qəbul olunan bu qətnamələrə bölgədəki son vəziyyət nəzərə alınmaqla yeni müddəalar daxil edilib. Ermənistanın Azərbaycana təcavüzü nəticəsində Azərbaycanın ərazilərində İslam tarixi və mədəni ziyarətgahlarının dağıdılması və təhqir edilməsi adlı qətnamədə ölkəmizin ona dəyən zərərə görə təzminat tələb etmək haqqı. Ermənistanın isə bu təzminatı ödəmək məsuliyyəti təsdiq olunub. Bildirilib ki, maddi və mənəvi ziyanın təmini tək ölkələrin daxili qanunvericiliyi ilə deyil, həmçinin beynəlxalq hüquq normalarından tənzimlənir. Müharibə zamanı, hərbi əməliyyatlar zamanı tarixi, dini, milli abidələrin qorunmasını təmin edən bir neçə konvensiya var. Və bu konvensiyanı BMT üzvü olan hər bir ölkə, həmçinin də ATƏT-in üzvü olan hər bir ölkə öhdəlik və məsuliyyət qoyur bu ölkələrin üzərinə və Ermənistanın da bu istiqamətdə həm BMT tərəfindən, həm də ATƏT-in üzvü kimi Cenevra konvensiyasına bağlı öhdəlik və məsuliyyətləri var.
Ermənistanın Azərbaycana vurduğu iqtisadi ziyan 100 milyardlardan dollar həcmində dəyərləndirilir. Bu baxımdan Beynəlxalq Qurumun İslam Əməkdaşlığı Təşkilatının qəbul etdiyi qətnamələr olduqca əhəmiyyətlidir. Ermənistan isə təzminat ödəmək gücündə deyil, çünki məğlub olan həm siyasi, həm də iqtisadi böhran yaşayan ölkə günü-gündən uçuruma sürüklənir. Bu devirlər ərzində biz baxsaq, müxtəlif beynəlxalq təşkilat və yerli təşkilatlar tərəfindən hesablamalar aparılıb. Bu hesablamaların 50 milyard, 60 milyard dollardan 800 milyard dollara qədər deməli, fərqli bir hesablayıblar. İslam Əməkdaşlıq Təşkilatı və digər beynəlxalq təşkilatların müvafiq qəbul etdikləri sənədlər bizə bir mexanizm kimi, bu onlara təzyiq mexanizm kimi vacibdir. Azərbaycan beynəlxalq müstəvidə hüquqlarının bərpası istiqamətində ciddi adımlar atmaqla yanaşı, güclü iqtisadiyyatı hesabına işğaldan azad olunan ərazilərdə bərpa quruculuq işləri aparır. Mənfur düşmən işğal dövründə bütün şəhər kəndlərimizi yerlə yeksan edib, bütün tarixi abidələrimizi dağıdıb, təhqir edib. Biz isə qrup yaradan xalqıq və müharibədən cəmi bir ildən bir qədər çox vaxt keçməsinə baxmayaraq, biz artıq qrup yaradırıq və əminəm ki, bütün planlara biz nail olacaq. Azad olunan ərazilərin ölkənin iqtisadi fəaliyyətinə qoşulması ilə Azərbaycanın gücü daha da artacaq. 44 günlük vətən müharibəsində Azərbaycan tarixi ədaləti bərp etdi. İşğalçı Ermənistanın 30 ilə yaxın müddətdə dağıtdığı, talan etdiyi torpaqlarımız işğaldan azad olunduqdan dərhal sonra həmin ərazilərdə bərpa quruculuq işlərinə başlanıldı və proses sürətlə davam etdirilir. İşğaldan azad olunan ərazilərin dirçəldilməsi və bu yerlərə qayıdışın təmin edilməsi isə böyük əzmkarlıq, qətiyyət və güclü siyasi iradəyə əsaslanır. Orxan Qasımlı, Qəhrəman Məmmədov, AzTV Xəbər. Azərbaycan bərpa olunan enerji potensialından səmərəli istifadədə maraqlıdır və bu mərhələdə dünyanın qabaqcıl təcrübəyə malik şirkətlərinin təcrübəsindən istifadə olunur. Abu Dabinin vəliəhdi Birləşmiş Ərəb Əmirlikləri Silahlı Qüvvələrinin Ali Başkomandanının müavini Məhəmməd bin Zayed Əl-Nahyanın Azərbaycan Prezidenti İlham Əliyevə telefon zəngi zamanı aparılan müzakirələr də bir daha təsdiq eləyir ki, tərəfdaşlar da ölkəmizə məhz bu sahədə investisiya yatırmağa maraq göstərir. Dünyanın qabaqcıl və strateji düşünən ölkələri ənənəvi enerjinin tükənən olması və ətraf mühitə zərərlərini nəzərə alaraq bərpa olunan enerji potensialından səmərəli istifadə üçün səylə işləyirlər. Alternativ enerji mənbələrinin inkişafına görə dünyada birinci sırada qərarlaşan Çin son 10 ildə bərpa olunan enerji tutumunu 3,34 dəfə artırmağa nail olub. 2004-cü ildə Avropa İttifaqı ümumi enerji istehlakının 8,5%-ni bərpa olan enerji mənbələrindən əldə edirdisə, 2019-cu ildə bu göstərici 19,7%-ə yüksəlib. Proqnozlara gəlincə isə onlar daha ümid vericidir. Alternativ enerji mənbələrinin istehsalının 2025-ci ildə 50% artaraq qlobal elektrik istehsalının 33%-ni təşkil edəcəyi gözlənilir. Ümumilikdə, 2025-ci ildə elektrik enerjisi istehsalının artım gücünün 95%-i bərpa olunan enerji mənbələrinin payına düşəcək. Yeni çağırışlar qarşısında Azərbaycan da adekvat addımlar atır. Baxmayaraq ki, ölkəmiz karbohidrogen ehtiyatlarla zəngindir və onun istər istehsalı, istərsə də ixracı ilə bağlı ən müasir infrastruktura malikdir, ancaq bərpa olunan enerji sahəsində də ardıcıl addımlar atılır. Bunun nəticəsidir ki, ölkədə 2013-19-cu illər ərzində külək enerjisi istehsalı 131 dəfə, günəş enerjisi istehsalı isə 55 dəfə artıb. Hədəf isə daha böyükdür. 10 illiyin sonunda enerji balansında bərpa olunan enerjinin payının 30%-ə çatdırılması nəzərdə tutulur. Təsadüfi deyil ki, Azərbaycan 2030 Sosial-İqtisadi İnkişafa dair Milli Prioritetlər Sənədində bərpa olunan enerji istiqamətinin inkişaf etdirilməsi, yaşıl enerji zonalarının yaradılması başlıca vəzifələrdən biri kimi qeyd edilir. 2023-cü ildə əlavə güclər bizim ümumi sistemimizə daxil ediləcəkdir. Və bu işin sadəcə olaraq başlanğıc hissəsidir. Çünki bərpa olunan enerji növlərinin inkişafı bizim üçün prioritet məsələdir. Biz uzun illər bu məsələlərin həlli ilə bağlı çalışırıq və bugün real nəticələr görürük.
Dövlət xüsusilə Qarabağ və Şərqi Zəngəzurun bu sahədə potensialını səmərəli istifadədə maraqlıdır. İlkin hesablamalara görə bölgənin bərpa olunan mənbələrinin potensialı külək enerjisində təxminən 7200 MW, günəş enerjisində potensial isə 2000 MW-dan çoxdur. Bölgədə artıq 20 MW gücündə 4 su elektrik stansiyası istifadəyə verilib. Cari ildə daha 5 su elektrik stansiyasının yenidən qurulması planlaşdırılır. Ümumilikdə isə təkcə Kəlbəzər və Laçın rayonlarında 30-dan çox su elektrik stansiyası istismara veriləcək. Bu il yanvarın 13-də Səudiyyə Ərəbistanı Krallığının Aqua Power şirkəti tərəfindən Azərbaycanda inşa ediləcək 200 40 MW gücündə Xızı Abşeron külək elektrik stansiyasının və Birləşmiş Ərəb Əmirliklərinin Mastar şirkəti tərəfindən inşa ediləcək 230 MW gücündə Qaradağ günəş elektrik stansiyasının təməlinin qoyulması bu sahədə işlərin bütün ölkə üzrə ardıcıl aparıldığını təsdiq edir. Əbu Dabinin vəliəhdi, Birləşmiş Ərəb Əmirlikləri Silahlı Qüvvələrinin Ali Baş Komandanının müavini Məhəmməd bin Zayed Əl-Nahyanın Azərbaycan Prezidenti İlham Əliyevə telefon zəngi zamanı aparılan müzakirələr isə göstərir ki, Azərbaycan bu sahədə qabaqcıl təcrübəyə malik tərəfdaşları ilə işləməkdə maraqlıdır. Tərəfdaşlar isə ölkəmizə investisiya yatırmaqda. Bu isə yalnız kapital qoyuluşu deyil. Yeni texnologiyaların ölkəmizə gəlməsi, yeni iş yerlərinin açılması, ümumilikdə siyasi-iqtisadi əməkdaşlığın möhkəmləndirilməsi deməkdir. Vüsal Mətləb, ASTV Xəbər. Biz yurdumuza mütləq qayıdacağıq. 30 ildə dilimizin əzbərinə döndü bu fikir. Heç kim bir anda olsun ümidini üzmədi. Elə ona görə üzmədi ki, dop dolu qoyub gəldiyi halal yurduna qayıtmaq istəyini heç kim heç nə, heç bir çətinlik onun ürəyindən çıxara bilmədi. Doğma torpağına sevgisi, bağlılığı ilə inandı ki, qayıdacaq və o gün gəldi. Biz qayıtdıq, qayıtdıq davamı əməkdaşımız Firuzə Nadirin süjetində. Biz döyüşərək, qan tökərək, şəhidlər verərək doğma diyarımızı erməni işğalından azad etdik və Qarabağı qayıtdıq. Və artıq biz burada yerləşmişik, biz bura qayıtmışıq, doğma diyarımıza qayıtmışıq. Bəli, biz qayıtdıq. Növbəti hədəfimiz isə böyük qeyrət və qəhrəmanlıqla azad edilən tarixi torpaqlarımızı abadlaşdırmaq oldu. Dövlətimizin gücü, qüdrəti, qrup yaratmaq əzmi bu işdə də özünü göstərdi. Azərbaycan indi bu yerlərdə müasir şəhər salma üsulları, ağıllı şəhər və ağıllı kənd konsepsiyalarını tətbiq edir. Və bütün bu işləri öz maddi imkanları hesabına görür. Əsrlərdir torpağımıza, onun sərvətlərinə göz dikənlərin məkirli planlarını alt-üst edən bu quruculuq millətin özünü təsdiqidir. Əyilməz iradənin nümayişidir. Azərbaycan Prezidenti bu quruculuqla həm də tarixi bərpa edir. Bu quruculuq dünənin acılarını torpağın altına gömür. Geniş miqyaslı bərpa işlərinə start verdik. O cümlədən Kəlbəcər və Laçın rayonlarında, Şərqi Zəngəzur regionunda. İndi bütün azərbaycanlılar zəfər yolu ilə Şuşanı görməyə tələsir. Prezident xalqın düşüncəsindəki, yaddaşındakı Qarabağı yenidən qurur, onun tarixi simasını, mənəvi dünyasını, mədəniyyətini, abidələrini, layiqli həyatını özünə qaytarır. Qarabağ indi təkcə azadlığının yox, sakinlərinin dönüşünün, özünə qayıdan adət-ənənələrinin, çiçəklənən yazının, bu yazın müjdətçisi olan Novruzunun gəlişini bayram edir, qoynunda çatılan gür tonqaların oduna isinir, işığından, alovundan güc alır. Bu bahar, bu Novruz isə bir başqa bahardır, bir başqa Novruzdur. Artıq ikinci ildir ki, Qarabağın azadlığının ruhu hopub baharımıza, Novruzumuza. Bəli, niskilin, işğalın, əsarətin üstündən xətt çəkən qalibiyyət hökmrandır indi Qarabağımızda və bu əbəd olacaq. Firuzə Nadir, Vüsal Qaraca, ASTV Xəbər. 30 ilə yaxın bir dövrdə işğal altında qalan Su Qovuşanda artıq il yarımdır ki, abadlıq quruculuq işləri aparılır və keçən müddət ərzində qəsəbənin siması tamamilə dəyişib. Bir də Su Qovuşanın işğal dövründə çəkilən görüntülər var. İşğalçılar tərəfindən Madagiz adlandırılan qəsəbənin o miskin görkəmi çox şeydən xəbər verir.
Su qovuşan su anbarı Tərtər rayonu ərazisində Tərtər çayı üzərində yerləşir. Kənd təsərrüfatı torpaqlarını su ilə təmin etmək məqsədi ilə 1975-ci ildə istismara verilən su anbarı Tərtər rayonunun erməni işğalında olan ərazisində qaldığından 30 ilə yaxın bir dövrdə istismarı qeyri-mümkün idi. Bu kadrlar 2017-ci il avqust ayının 17-sində çəkilib. Videoda dırnaqarası Arsaq Respublikasının o vaxtki başnaziri Arayi Karutunyanla Ermənistanın sabit başnaziri Karen Karapetyandı. Talış kəndində güya həyata keçirilən bərpa quruculuq işləri ilə tanış olan hökumət başçısı Arayi Karutunyanla birgə Tərtər çayı üzərindəki o vaxtki adı Madagis olan su anbarının yanında xarici investorlar hesabına güya yenicə yaradılmış istirahət zonasına da baş çəkmişdi. Yüksək vəzifəli erməni məmurlar Azərbaycan sularında skuterlərlə gəzərək dincəlmişdi ağıllarınca. 2020-ci ilin sentyabrın 27-sindən başlayan vətən müharibəsində qazandığımız parlaq qələbə sayəsində illərdir düşmən tapdağı altında qalan Tərtər rayonunun su qovuşan və talış kəndləri də azadlığa qovuşdu. Prezident İlham Əliyev dərhal Su Qovuşan kəndinin tarixi adını da özünə qaytardı o günlərdə. Birinci kəndlər sentyabrın 27-sində müharibənin ilk günündə azad edilmişdi, 6 kənd. Oktyabrın 3-ünə qədər hər hansı bir yaşayış məntəqəsi azad edilməmişdi. Və müharibənin 7-ci günündə 8 kəndin azad edilməsi, o cümlədən keçmiş Dağlı Qarabağ Muxtar vilayətinin ərazisində yerləşmiş bu kəndlərin azad edilməsi böyük mənəvi üstünlük bizə verir. İndi məlum olur ki, əslində 2017-ci ildə yayılan görüntülər növbəti erməni yalanının bir hissəsi imiş. Çünki ortada nə istirahət mərkəzi var idi, nə də abadlıq, quruculuq işləri gedən ərazilər. Əksinə, tarmar edilən miskin evlər, binalar qarşımıza çıxdı. Təbii ki, Su Qovuşanda əsl abadlıq, quruculuq işlərinə buralar işğaldan azad olunandan dərhal sonra başlanıldı. Hətta müharibənin davam etdiyi günlərdə belə Su Qovuşana yol çəkirdik. İlk qərar ondan ibarət oldu ki, Su Qovuşanda su anbarından suyu Azərbaycanın bu vaxta qədər əziyyət çəkmiş rayonları Tərtərdir, Geranboydur, Yevlaxa su ilə təminat məsələsi başlandı. Bugün həm Qarabağda, həm Şərqi Zəngəzurda quruculuq, abadlıq işləri planlı şəkildə icra olunur. Nəzərə alsaq ki, Azərbaycanın bütövlükdə işğaldan azad edilmiş əraziləri darmadağın edilib və faktiki olaraq heç bir infrastruktur həmin ərazilərdə qalmayıb, bu qısa müddət ərzində görülən işlərin nə qədər əhəmiyyətli və intensiv bir şəkildə həyata keçirildiyini müəyyənləşdirə biləcək. Bugünkü güclü Azərbaycan bütün bu işləri görməyə qadirdir. Siyasi iradə var, iqtisadi güc var, xalqımızın səfərbərliyi vardır. Milli həmrəylik ən yüksək zirvədədir. Və əlbəttə ki, şanlı tarixi zəfərimiz hər birimiz üçün qürur mənbəyidir. Vəfa Ağabalayeva, ASTV Xəbər. Azad olunan ərazilərin bərpa olunması, burada müasir infrastrukturun qurulması yerli sahibkarlar üçün də geniş bir imkanlar açır. Və hazırda Qarabağ, Şərqi Zəngəzurda biznes üçün əlverişli bir şərait var. Bugün Azərbaycanda biznes üçün, sahibkarlar üçün çox gözəl şərait yaradılıb. Dövlət sahibkarları dəstəkləyir və həm mənəvi, siyasi dəstək verilir, eyni zamanda güzəşli kreditlər verilir. Əlbəttə ki, bölgələrdə aparılan infrastruktur layihələrinin icrası sahibkarlıq üçün də gözəl imkanlar yaradır. Ona görə Azərbaycan sahibkarları gərək azad edilmiş torpaqlara gəlsinlər və burada müəssisələr qursunlar, iş yerləri yaratsınlar. Ancaq bu yolla biz azad edilmiş torpaqları tezliklə canlandıra bilərik.
Bu növbəti çağırış və növbəti dəfə yerli sahibkarlara, investorlara müraciət və dəvətdir. Ölkə iqtisadiyyatı ildən ilə inkişaf etdikcə, özəl şirkətlər, holdinglər və iri sahibkarlıq müəssisələrinin də sayı artır. Bu baxımdan Azərbaycan böyük yerli investisiya imkanlarına malik ölkə kimi səciyyələndirilir. Odur ki, bölgənin inkişafında yeni investorların da iştirakı vacibdir. Azərbaycan hökumətinin sistemli şəkildə ərazilərin ölkə iqtisadiyyatı, iqtisadi dövrəsinə qaytarılması istiqamətində işlər görülür. Hökumət öz öhdəsinə düşən işləri sistematik surətdə, ardıcıl şəkildə və intensiv operativ şəkildə həyata keçirilir. Burada biz ərazinin təhlükəsiz bir zonaya çevrilməsi üçün atılan addımları görə bilirik. İnvestorların azad olunan ərazilərə yatırım etməsi əlavə iş yeri və yeni imkanlar deməkdir. Bu istiqamətdə dövlət də sahibkarın arxasındadır. Məsələn, ümumi dəyəri 35 milyon manat olan Ağcabədi Taxıl Aqroparkın yaradılmasına 9,8 milyon manat məbləğində güzəşli kredit verilib. Nəticədə 41-i daimi olmaqla 150 iş yeri yaranıb. Digər bir nümunə kimi 190 hektar ərazidə yerləşən Ağdam Sənaye Parkını göstərmək olar. Burada tikinti materialları, istehsalı, kənd təsərrüfatı məhsullarının qablaşdırılması, yem, gübrə istehsalı və emalı, eyni zamanda xidmət sahələrinin soyuducu kameraların yaradılması əsas istiqamətlər olaraq seçilib. Azərbaycanın turizm, aqrar potensialına, bu sahə iqtisadi potensialına Qarabağımızın və Şərqi Zəngəzurun da təbii sərvətləri ilə, ərazisi ilə qatılması çox böyük dividend gətirir. Yəni ki, orada çox böyük potensial var və yerli iş adamları bu işlərə cəlb olunmalı, onlar bura investisiya yatırmalı və oranın dikəldilməsində, cənnətə çevrilməsində bilavasitə rol oynamalıdırlar. Sahibkarlar üçün işğaldan azad olunmuş ərazilərdə tikinti, turizm, istehsal, kənd təsərrüfatı məhsullarının tədarükü, həmçinin ticarət və müxtəlif növ xidmət sahələrində biznes qurmaq və fəaliyyət göstərmək imkanları yaradılıb. Bundan əlavə sadalanan sahələrdə hələ ki rəqabət də yoxdur. Odur ki, sərmayə qoyuluşunda birincilik daha çox qazanc gətirə bilər və gətirəcək. Leyla Abbasova, İbrahim Mustafayev, ATV Xəbər. Erməni mənbələri tərəfindən Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan əraziləri boyunca güya vəziyyətin gərginləşdiyi barədə verilən xəbərlər həqiqəti əks etdirmir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, məntəqədə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi aparılır. Hər hansı toquşma və ya insident baş verməyib. Erməni mənbələri tərəfindən süni şəkildə vəziyyət şişirdilir. Məqsəd qəsdən isterikaya səbəb ola biləcəyi ab-hava yaratmaq, ictimaiyyəti çaşdırmaq, yanlış istiqamətdə yönəltməkdən ibarətdir. Narahatlıq və təşviş üçün heç bir əsas yoxdur. Azərbaycan ordusunun bölmələri əməliyyat şəraitinə tam nəzarət eləyir. Davam edirik. Ukraynada müharibənin 29-cu gündür. Münaqişə Brüsseldə keçirilən NATO samitinin əsas müzakirə mövzusu olub və iclasa video bağlantı ilə qoşulan Volodimir Zelenski Alyansdan məhdudiyyətsiz yardım tələb eləyib. Brüsseldə Ukraynadakı vəziyyətlə bağlı NATO-nun fövqəladə sammiti keçirilib. Zirvə toplantısında Alyans ölkələrinin dövlət və hökumət başçıları ilə yanaşı Ukrayna prezidenti Volodimir Zelenski də video formatda iştirak edib. O, çıxışında ölkəsinin məhdudiyyətsiz yardımlara ehtiyacının olduğunu bəyan edib. Zelenski Ukrayna səmasında hava məkanının bağlanması, ölkəsinə döyüş təyyarələri və tankların verilməsi ilə bağlı NATO-ya ünvan olan müraciətlərinin cavabsız qalmasından şikayətlənib. Вы можете надать нам 1% від усіх ваших літаків. Sizin əlinizdə 1000 təyyarə var, ancaq biz birini də ala bilmədik. Biz tanklar üçün müraciət etdik. Şəhərlərimizi mühasirədən azad edə bilərdik. Mariupol, Berdyansk, Melitopol. Sizin ən az 20 min tankınız var. Ukrayna 1%-ni istədi. Bütün tanklarınızın 1%-ni. Onları bizə verin və ya satın. Amma bizə aydın cavab verilmədi. Можна вистояти у такій війні без цього. Zirvə toplantısında Rusiya-Ukrayna müharibəsinin Avroatlantik regionda 10 illiklərdir davam edən təhlükəsizliyə təhdid olduğu vurğulanıb. Davam edən gərginlik fonunda Alyansın şərq cinahını gücləndirmək istəyən NATO, regiondakı hərbi kontingentin sayının artırılacağını açıqlayıb. Qeyd edək ki, Şimali Atlantika Hərbi Alyansı ilə yanaşı böyük yetkililik ölkələri də Ukraynadakı vəziyyətlə bağlı toplantı keçirib. Xavər Əliyeva, Rauf Məmmədov, ATV Xəbər.
Və indi biz hörmətli tamaşaçılar ən son məlumatları öyrənmək üçün Lvova bağlanırıq. Xüsusi müxbirimiz Amal Alışarlı bizimlə birbaşa bağlantıdadır. Hər vaxtınız xeyir olsun Amal. Buyurun, eşidirik sizi. Vəziyyət hazırda necədir? Təşəkkür edirəm Samirə, axşamın xeyir. Artıq bəli 29 gündür müharibə gedir. Bugünün özelliklerini əsasən iki istiqamətdə izah etmək olar. Diqqətlər həm cəbhə bölgələrində, həm də Brüsseldə idi gün ərzində. Ukraynalı tanınmış siyasi şərhçilər, ekspertlər NATO zirvə toplantısını şərh etdilər, media hesablarına fikirlərini bölüşdülər. Ukrayna ictimaiyyətinin ümumi fikri belədir. Brüssel sammitindən çıxan qərarlar arasında Ukraynanın maraqlarına xidmət edən ən əsas məqam ondan ibarətdir ki, hərbi alyans bundan sonra da Ukraynaya texniki və hərbi dəstəyini əsirgəməyəcək. Döyüş meydanlarında isə gərginlik vardı, xüsusilə Kiyev, Çernigov, Zaporojye və Donetsk regionlarında hərbi əməliyyatlar gün ərzində davam etdi. Ukrayna Müdafiə Nazirliyi media hesabından mütəmadi məlumatlar yaydı. Kiyev vilayətində aparılan xüsusi hərbi əməliyyatlar nəticəsində Rusiya ordu birləşmələri xüsusilə şimalda tutduqları mövqelərin daha bir neçəsini itirərək geriyə Belarus sərhədinə doğru geri çəkilməyə məcbur oldular. Artıq paytaxta şimaldan girişi təmin edən və İrpin ətrafında strateji mövqeləri əks etdirən nöqtələrin çoxusu Ukrayna ordusunun nəzarəti altındadır. Paytaxta bir istiqamətdə mərmi də düşdü, mülki obyektlər yenə də zərər gördü paytaxtın sağ sahilində, Katyubinski bölgəsində. Çernigovdan da xəbərlər var, orada da döyüş əməliyyatları olub və Rusiya ordusuna aid tank batalyonunun manevri aşkarlanıb, dron əməliyyatları vasitəsilə tanklar və döyüş texnikaları zərərsizləşdirilib. Cənubda isə gərginlik əsasən Mikolayev vilayəti Zaporojye və Donetsk bölgələrində diqqət çəkir. Zaporojye və Donetskin xüsusilə böyük bir hissəsinə, demək olar ki, hər iki vilayətin tən yarısına Rusiya ordusu nəzarət edir. Bu da Ukraynanın Azov dənizinə çıxışına maniyyə törədir. Orada da Mariupol şəhəri başda olmaqla bir neçə regionda intensiv döyüşlər gedir. Berdyansk şəhərinin dənizdən Rusiya donanması tərəfindən Zaporojyenin liman şəhəri olan Berdyanskın top atışlarına məruz qaldığını gün ərzində bağlantılarda demişdim. Nəticədə Berdyanskın gəmi portu və ətrafdakı zavodlarda yanğın baş vermişdi ki, o yanğınlar biraz əvvəl hamısı nəzarət altına alındı və məlumata görə Berdyanska atəş açan donanma gəmilərindən biri artilleriya zərbələri ilə vurularaq dənizdə batırıldı. Təxliyə isə qatarlar vasitəsilə həyata keçirildi. Ukrayna dövləti əgər prosedur uğurla yekunlaşarsa, növbəti günlərdə də təxliyələrdə yalnız qatarlardan istifadə ediləcəyini dedi. Avtomobil yollarında baş verən hadisələr və səngiməyən təhlükələr səbəbilə qatarlar hələ ki daha effektiv təxliyə vasitələri kimi görünür Samirə. Bu saata çatdıra biləcəklərin məlumatlar bunlardır. Təşəkkür edirik Amal və bugün keçirilən NATO-nun iclası elə Rusiyada da diqqətlə izlənilib. İndi biz Moskvaya bağlanırıq. Rusiyadan son məlumatları bizim xüsusi müxbirimiz Zakir Musayev çatdıracaq. Salam Zakir, təfərrüatlar nələrdir? Eşidirik sizi. Hər vaxtınız xeyir Samirə. Bəli, bugünün əsas xəbəri sözsüz ki, Brüsseldə NATO-nun təcili sammitinin keçirilməsi oldu. Müzakirələrin əsas mövzusu isə Ukrayna ətrafındakı vəziyyət idi. NATO-nun baş katibi Jens Stoltenberg Ukrayna ətrafında vəziyyətlə bağlı çıxışında bildirdi ki, NATO münaqişənin Ukraynadan kənara çıxmasına imkan vermək niyyətində deyil. Bundan başqa NATO Ukraynanın kimyəvi, bioloji və nüvə silahlarından qorunmaq, həmçinin kiber müdafiə avadanlıqları ilə təmin edəcək. Bu arada bugün Sergey Şaygu Ukraynadakı xüsusi əməliyyatın gedişi ilə bağlı Vladimir Putinə məruzə etdi. Rusiyanın Təhlükəsizlik Şurasının üzvlərinin də iştirak etdiyi iclasda Ukrayna tərəfinin danışıqlardakı ləng mövqeyi də müzakirə olundu. Elə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova da bildirdi ki, Rusiya ilə Ukrayna arasında danışıqlar video konferans formatında davam edir. Ukrayna ətrafındakı vəziyyətlə bağlı bugün Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov da bir sıra açıqlamalar verdi. O qeyd edib ki, Rusiyanın Avropa İttifaqında daha dərakəli mövqe sərgiləyən müttəfiqləri var. Lakin Qərbin ümumi anti-Rus isteriyası təəssüf doğurur.
Yeri gelmişken bugün o da məlum oldu ki, Rusiyanın cənub və mərkəzi hissəsindəki 11 hava limanına uçuşların məhdudlaşdırılması aprelin 1-nə dək uzadılır. Hələlik bu qədər, söz yenidən sizlədir. Təşəkkür edirik. Ümumdünya Səhiyyə Təşkilatının qərarı ilə hər il martın 24-də Ümumdünya Vərəmlə Mübarizə günü qeyd edilir. Diqqəti vərəmlə mübarizəyə yönəltmək üçün paytaxtın bir neçə binası işıqlandırılacaq. Daha ətraflı indi əməkdaşımız Vəfa Ağabalayeva bizə məlumat verəcək. Buyurun, eşidirik sizi. Axşamınız xeyir, həm sizə, həm tamaşaçıları salamlayıram. Hazırda biz Qız Qalasının önündəyik və 24 mart tarixi hər il olduğu kimi vərəmlə dünyada mübarizə günü kimi qeyd olunur və məhz bu səbəbdən tarixi memarlıq abidəmiz Qız Qalası da bugün qırmızı rəngə boyanıb və 1982-ci ildən bu yana bütün dünyada vərəmlə mübarizə günü kimi qeyd olunur 24 mart və hər il Azərbaycan da bu təşəbbüsə qoşulub. Bugün isə məhz Azərbaycanda fəaliyyət göstərən 9 qeyri-hökumət təşkilatı da bu təşəbbüslə çıxış ediblər və məhz baxın, bu cür Qız Qalası qırmızı rəngə boyanıb və məhz qırmızı rəngə boyanmaqla vərəmdən əziyyət çəkən insanlara həmrəliyi nümayiş etdirməkdir. Məqsəd onların çəkdiyi o ağrı acılara dəstək olmaqdır və diqqəti cəlb etməkdir. Yanımda müsahibim var, Elçin Muxtarlı. İndi onun da fikirlərini alacaq. Çünki bu təşəbbüsə qoşulan məhz QHT-lərdən biri də odur. Axşamınız xeyir. Axşamınız xeyir. Biz burada çəkiliş apardığımız müddətdə də gördük. Plakatlarla çıxış edirsiniz. Həm belə deyək, Qız Qalasının önündə də müəyyən şüarlarla çıxış edirsiniz. Ümumiyyətlə məqsəd nədən ibarətdir və Azərbaycanda bu istiqamətdə hansı fəaliyyət göstərilir? Bəli, bu gün 24 mart Ümumdünya Vərəmlə Mübarizə günüdür. Və bu Vərəmlə Mübarizə günündə bütün dünyada olduğu kimi Azərbaycanda belə aksiyalar keçirilir. Bu aksiyaların məqsədi ondan ibarətdir ki, insanları vərəm probleminə diqqəti çəkmək və vərəmin ciddi bir, dünyada ciddi bir problem olduğunu diqqətə çatdırmaqdır. Vərəm xəstəliyi yoluxucu xəstəlikdir. Dünyada vərəm yoluxucu xəstəliklər arasında ən çox ölümə səbəb olan xəstəlik vərəm xəstəliyidir. Yəni COVID-19 pandemiyasının dövrünə çıxsaq, yəni son illərdə vərəm ən çox ölümə səbəb olan xəstəlikdir. Bir il ərzində 1,5 milyon insan vərəmdən dünyasını dəyişir dünyada. Bu da o deməkdir ki, bir dəqiqədə 3 nəfər həyatını itirir vərəmə görə. Təşəkkür edirəm, çox sağ olun. Və məhz burada da qeyd etdiyim kimi plakatlar açılıb. Elçin müəllimin sözünə qüvvət olaraq gün ərzində də elə demək olar ki, ortalama hesabla 4500 insan dünyasını dəyişir və ümumiyyətlə bəzi insanlar var ki, ümumiyyətlə bu xəstəliyi olduğundan xəbərsizdirlər. Məhz burada bax bu cür 24 mart bütün dünyada COVID-i diqqət çəkilir burada, həm vərəmə diqqət çəkilir. Baxın belə vərəmi innovativ texnologiya ilə aşkarlayaq deyə həm vərəm, həm COVID dünyada ən çox ölümə səbəb olan yoluxucu xəstəliklər kimi də bax bu cür fərqli posterlər açılaraq vərəmdən əziyyət çəkən insanlara həmrəlik nümayiş olunur və onların çəkdiyi ağrı acılara dəstək göstərilir. Həm də bizim süjetimiz var, reportajımız var ki, Azərbaycanda ümumiyyətlə vərəmlə bağlı proses nə yerdədir? Rejissorlardan xahiş edəcəm həmin materialı təqdim etsinlər. Buyurun. Vərəm hava damcı yolu ilə yayılan xəstəlikdir. Qox çöpləri vasitəsilə yayılır. Yoluxma zamanı orqanizmin immun sistemi əhəmiyyətli rol oynayır. Son illər dünyada, eləcə də ölkəmizdə vərəmin dərmana davamlı formalarının çoxalması müşahidə olunur. Bunların müalicəsi çox böyük maliyyə tələb eləyir və eyni zamanda müalicənin effektliyi də 60%-dən yuxarıya qalxmır. Yəni 40% halda bu xəstələr müalicə olunmur. Bunların törətdiyi, yoluxdurduğu xəstələrdə də çox və geniş dərmana davamlı formalar əmələ gəlir. Bu, iqtisadi cəhətdən çox böyük bir maliyyə tələb edən bir söhbət, deyəm də, epidemioloji cəhətdən çox təhlükəlidir. Azərbaycanda vərəm xəstəliyi daha çox 20-40 yaşlı insanlar arasında müşahidə olunur. Mütəxəssislər vərəmlə mübarizə tədbirlərinin artıq müsbət nəticələr verdiyini deyirlər. Hazırda ölkə üzrə 4900 aktiv vərəm xəstəsi rəsmi qeydiyyatdadır. Ölüm halları isə 1961-ci illə müqayisədə 36% aşağıdır. Bu isə qonşu ölkələrlə müqayisədə 20 dəfə aşağı göstəricidir.
Vərəmin tam müalicəsinə nail olmaq, eləcə də onun dərmana davamlı formalarının yaranmaması üçün xəstəliyin vaxtında aşkarlanması vacibdir. Bunun üçün ildə bir dəfə uşaqlar və yeniyetmələr arasında diagnostika aparılması tövsiyə edilir. Mən bu işlədiyim müddətdə ən çox cavanlar arasında, gənclər arasında vərəmlə xəstələnənlər qalyandan istifadə edənlərdir. Siqaretdir, alkoqalizmdir, narkomaniyadır. Qalyan qədər vərəmi bölgün ölkədə yayan ikinci bir mexanizmə yoxdur. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə dünyada hər gün vərəm xəstəliyindən 4500 nəfər həyatını itirir, 30 min nəfərdə isə xəstəliyə yoluxma baş verir. Sevindirici haldır ki, təşkilatın son hesabatlarında Azərbaycan vərəmin geniş yayıldığı ölkələr sırasına daxil edilməyib. Günay Bünyadzadə, Sehraj Azadoğlu, Röyə Bənənyarlı, AzTV Xəbər. Meteo əsas insanlara xəbərdarlıq, hava şəraiti meteo əsas insanlarda diskomfort hissi yarada bilər. Hava haqqında verilən proqnozlarda çox tez-tez belə bir ifadələrə rast gəlirik. Maraqlıdır, hava dəyişmələri hansı təhlükələrə səbəb ola bilər və bu xəbərdarlıqlar olarsa nə etməliyik? Əməkdaşımız Fidan Babayeva bu sualların cavabını axtarıb. Havalar çox pisdir də. Heç belə ömrümdə 53 yaşım var. Mən hələ bu cürə Novruz bayramını qarşılamamışam. Bu belə mart ayı görməmişəm. Soyuq dəymələr çoxalır, uşaq bağçadan qalır. Mart ayında həmişə havalar belə olur. Adətən hidrometeoroloqlar hava proqnozunu verərkən meteo həssas insanlara da xəbərdarlıq edirlər. Bəzi havalarda bir qisim insanlar xüsusilə diqqətli olmalıdırlar. Havaların kəskin dəyişilməsi insanların immunitetin zəifləməsinə səbəb olur. Nəticədə də insanlar arasında infeksion xəstəliklər daha çox müşahidə olunur. Maraqlıdır, bəs meteo həssas ifadəsi kimlərə aiddir? Meteo həssas insanlar özəlliklə birinci növbədə xroniki ürək damar xəstəliyi olan insanlar və ağciyər xəstəliyi olan insanlar hesab olunur. Heç bir xəstəliyi olmayan insanlar ki, vardır ki, bunların da əhval ruhiyyəsində bu insanların da dəyişiklik yarada bilirlər. Havaların kəskin dəyişməsi xüsusilə xroniki xəstəliyi olan insanlara təsir edir. Bəs bu yaxın günlərdə bizi hansı hava şəraiti gözləyir? Yaxın iki gün ərzində Bakıda və Abşeron yarımadasında gecə və səhər saatlarında ara bir yağıntılı olacağı gözlənilir. Gündüz saatlarında əsasən yağmur keçəcək. Ara bir güclənən şimal-qərb küləyi 26-sı gündüz cənub-şərq küləyi əvəz olunacaq. Havanın temperaturu 7-9 dərəcə isti olacaq. Bölgələrdə də yağıntılı hava şəraitinin davam edəcəyi, dağlıq ərazidə qar yağacağı gözlənilir. Ölkə ərazisində müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti martın 26-sına qədər davam edəcək. Havanın necə olmağının asılı olmayaraq, hər kəsə yüksək əhval-ruhiyyə arzusu ilə Fidan Babayeva, Qəhrəman Məmmədov, Zaur Hüseynov, Röyə Bənənyarlı, AzTV Xəbər. Təbiətin və insanın yenilənməsini özündə əks etdirən Novruzun bəzi adətləri hər birimizə məlumdur və bu bayramın unudulmaqda olan ənənələri də var. Ata-babalarımız məhz bu bayramda hansı adətləri icra ediblər? Bu barədə əməkdaşımız Nuray Mustafa danışacaq. Mahiyyətində böyük fəlsəfəni daşıyan, təbiətin dirilişini yenilənən insan ruhunun tərənnümçüsü olan Novruzun get-gedə unudulmaqda olsa da tonqal qalamaq, üzüy falı, qulaq falı və bir sıra bu kimi adətləri var ki, hələ də yaşayır. Lakin yaşı qədimdən də qədim olan Novruzun elə adətləri var ki, onları hazırda heç birimiz xatırlamırıq. Əvvəllər bayram günlərində açar, alma, ayna falı kimi adətlər icra olunub. Bunların hər biri xoş niyyətin, arzunun reallaşması ilə bağlıdır. Şal sallamaq, papaq atdı, qoşaq atdı mərasim ayinlərinin eynidir. Bunu da əsasən subay oğlanlar icra edirlərmiş. Sevdikləri qızların qapısına gedərlər. Örpə, şal, kəlağayı götürərək qapıdan, bacadan, pəncərədən həyətə evə sallayardılar. Əgər qızın atası, anası buna razılıq verərdilərsə, onlar həmin kəlayağını ya şalı, örpəyi qızın belinə və yaxud da qoluna bağlayardılar. Unudulan ənənələr arasında cıdır falı da var. Bu adətə qızlar yox, oğlanlar icra ediblər. Cıdırda atı işarələyib, niyyət tutar, hansı at qalib gələrsə, o arzu çin olar deyə düşünüblər. Dan atma, bəzi bölgələrdə çilə çıxartmaq adı ilə də tanınır mərkəzi rayonlarımızda, amma qərb rayonlarımızda dan atma adı ilə adlanır. Belə ki, niyyəti qəbul olmuş insanlar hər hansı bir niyyət tutarsa və o niyyəti həyata keçərsə,
niyet edirlər. İlaxır çərşənbə günü onlar dan atmaya oturarlar. Mərkəzi rayonlarda isə çilə çıxartmaq deyirdilər. Hətta el arasında belə bir söz də var ki, yatmayan insanlara deyirdilər ki, çilə çıxardırsan, niyə yatmırsan? Əski adətlərlə yanaşı unudulmuş şirniyyat növü də var. Çökə adlanan bu şirniyyatın üzərindəki işarələr xalqımızın mifoloji düşüncəsini özündə əks etdirib və bu şirniyyat evə ən birinci gələn qonağa verilirmiş. Ümumiyyətlə, Novruz adətlərinin yada salınması onun mahiyyətinin daha dərindən mənimsənilməsinə kömək edir. Nuray Mustafa, Elbrus Musayev, Ayxan Kərimli, ASTV Xəbər. Ölkəmizdə turizm sektoru yenidən canlanmaqdadır və xüsusilə Novruz bayramı günlərində ölkəyə xeyli turist səfər eləyib. Paytaxtın gəzməli-görməli yerlərində görməyə adət etdiyimiz əcnəbi turistlərlə həm söhbət olan əməkdaşımız Röyə Qarabağlının bu barədə də reportajı var. Pandemiyanın ən ağır şərtlərini geridə qoyan ölkələr turizm potensialını inkişaf etdirmək və tanıtmaq məqsədi ilə işlər görür. Onlardan da biri ilə ölkəmizdir. Bu il təkcə yanvar və fevral aylarında ölkəmizə 138 ölkədən 150 mindən çox turist gəlib. Bu da keçən ilə müqayisədə 2 dəfə çoxdur. Bəs turistləri ölkəmizə cəlb edən səbəblər nələrdir? Artıq ikinci dəfədir ki, Bakıdayam. Mehriban insanlarınız, zəngin mətbəxiniz var. Biz Bakını sevirik. Burada hava əladır. Avstraliyalıyam. Dünəndən Azərbaycandayam. İçəri şəhəri gəzdim, çox bəyəndim. Xalça da aldım. İki gündür buradayım. Bakını kəşf etməyə çalışıram. Türkiyə ilə ortaq köklər mədəni birlik diqqətimi çəkdi. Qısa müddət olmasına baxmayaraq, çoxlu dostlar qazanmışam. Ötən ilin müvafiq dövrü ilə müqayisədə Körfəz ölkələrindən gələnlərin sayı 3,1, MDB ölkələrindən gələnlərin sayı 2, Avropa İttifaqına üzv ölkələrdən gələnlərin sayı isə 2,3 dəfə artıb. Birləşmiş Ərəb Əmirlikləri, Küveyt, Böyük Britaniya, Oman kimi ölkələrdən gələnlərin sayı çoxalıb. Planetimizdə bu qədər fəlakətlərin, faciələrin baş verdiyi bir vaxtda Azərbaycanda olmaq, mehriban insanlarla qarşılaşmaq çox gözəldir. Novruz bayramı vaxtı burada olmaq bizə xüsusi zövq verdi. Adət-ənənələrinizi öyrəndik. Azərbaycan haqqında əvvəl də çox eşitmişdik. Bura ayaq basdığımdan gözəl ölkənizdə rahatlıq, mənəvi dincilik hiss etdim. Ən çox diqqətimi çəkən məqam Azərbaycanlıların qonaqpərvərliyi, gülərüzlüyü oldu. Ölkəniz çox xoşuma gəldi. Hətta ailə üzvlərimi də bura gətirmək və ya Azərbaycanda yaşamaq haqqında düşünürəm. Ölkəmizə gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin böyük əksəriyyəti, 54,8% hava nəqliyyatından istifadə edib. Mütəxəssislər hesab edir ki, xarici ölkələrə birbaşa uçuşların təşkili də turizm bazarını aktivləşdirib. Avropadan ölkəmizə turist axınının reallaşması üçün bu il müxtəlif turizm sərgilərində iştirak da nəzərdə tutulub. Müxtəlif ölkələrdə belə bir cümlə var, feel the country. Həqiqətən, Azərbaycana gəlmək istəyənlər bizim içəri şəhərimizi gəzirlər, başqa rayonlarda adət-ənənələrə baxırlar və Azərbaycanın çox böyük üstünlüyü odur. Mətbəxi, təbiəti, adət-ənənələr zənginliyi. Qarabağ və Şərqi Zəngəzurun da turizm potensialını nəzərə alsaq, tezliklə ölkəmizin turizm sahəsində mühüm uğurlara imza atacağı şübhəsizdir. Röyə Qarabağlı, Oktay Qasımov, ASTV Xəbər. Cenevrədə Novruz bayramı ilə əlaqədar bayram mərasimi təşkil edib. BMT-nin Cenevrə ofisi və digər beynəlxalq təşkilatlardakı daimi nümayəndəliyimiz təşkil olunan tədbir barədə növbəti sujetdə danışacaq. Bu Novruz da ötən ilki bayram kimi hər bir Azərbaycanlının yaddaşına fərqli hisslərlə həkk olundu. Artıq 2 ildir ki, işğaldan azad edilmiş torpaqlarımızda da tonqallar qalanır, bayram süfrələri açılır. Ölkəmizin BMT-nin Cenevrə bölməsi və digər beynəlxalq təşkilatlardakı nümayəndəliyinin rəhbəri Qalib İsrafilov qeyd etdi ki, 44 günlük müharibədəki zəfərdən sonra tarixi ədalət bərpa edilib və indi işğaldan azad edilmiş torpaqlarımız dövlətimizin öz gücü və imkanları ilə bərpa edilir. Azərbaycanın Cenevrədəki nümayəndəliyində təşkil edilmiş bayram tədbirində bu şəhərdə yaşayan balaca soydaşlarımızın ifasında milli rəqslər nümayiş etdirildi.
Azərbaycan nümayəndəliyində qardaş Azərbaycanlılarla birlikdə Novruz bayramını qeyd etdiyimə görə çox məmnunam. Fürsətdən istifadə edib bütün Azərbaycan xalqını bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Biz də Qazaxıstanda təbiətin oyanışını simvolizə edən Novruz bayramını böyük təntənə ilə qeyd edirik. Bizim Novruz adət və ənənələrimizin əksəriyyəti eynidir. İki qardaş xalqa, Azərbaycan və Qazax xalqına firavanlıq və sülh arzu edirəm. Burada Azərbaycanın Novruz adət və ənənələri ilə tanış olduq. Azərbaycan mətbəxinin ləziz təamlarını datdım. Azərbaycan və Özbəkistan xalqları ortaq dəyərlərə malik iki dost, qardaş xalqdır. Dövlət rəhbərlərimiz arasında səmimi dostluq əlaqələri bu qardaşlığı daha da möhkəmləndirir. Biz də Cenevrədəki nümayəndəliklər olaraq bu dostluq əlaqələrini burada davam etdiririk. Qoy bizim ölkələrimizdə hər zaman sülh, sabitlik olsun. Qonaqlara Azərbaycanlı aşbazların hazırladığı milli təamlarımız təqdim edildi. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Cenevrə, İsveçrə. Novruz bayramı Amerika Birləşmiş Ştatlarının paytaxtı Vaşinqtonda da qeyd olunub. Mart ayının 20-sində Azərselin təşəbbüsü və təşkilatçılığı Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyinin dəstəyi ilə gənc musiqiçi və bəstəkar Xan Bəylinin Vaşinqtonda bayram konserti təşkil olunub. Vaşinqtonun ən məşhur zallarının birində keçirilən tədbirdə Azərselin prezidenti Zərinə Zeynalova çıxış edərək zəngin mədəni irsimizin, milli dəyərlərimizin beynəlxalq ictimaiyyətə tanınmasına bir töhfə verəcəyinə ümid etdiyini bildirib. O, həm milli, həm də dünya musiqisinin müxtəlif çalarlarını əks etdirən gənc bəstəkar Xan Bəylinin fəaliyyətini yüksək qiymətləndirib. Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Xəzər İbrahim qonaqları Novruz bayramı münasibətilə təbrik edib. Səfir dünyaya örnək ola bilən Azərbaycan dəyərlərinin və musiqisinin ABŞ-da təbliğ edilməsində fəal iştirak etdiyini vurğulayıb. Ukraynada Azərbaycan ailəsində doğulan həmyerlimiz Xan Bəyli Azərbaycan xalq mahnıları, müasir estrada bəstələri ilə yanaşı özünün müəllifi olduğu musiqiləri də səsləndirib. Tədbirə Türkiyənin Vaşinqtondakı səfiri Murad Mircan, Qazaxıstan səfiri Jircan Aşıqbəyov, Özbəkistan səfiri Javlon Vahabov, Amerikadakı Azərbaycan və müxtəlif xalqların diaspora üzvləri, eləcə də yerli qonaqlar qatılıb. Tədbir izləyicilər tərəfindən böyük rəğbətlə qarşılanıb. Və koronavirusla bağlı rəqəmlərə nəzər yetirik. COVID-19 əleyhinə aparılan vaksinasiya ilə bağlı son vəziyyət açıqlanıb. Ölkəmizdə daha 6914 nəfər vaksinasiyadan keçib. Vurulan peyvəndlərin ümumi sayı 13.382.494-ə çatıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Azərbaycanda daha 21 nəfər koronavirusa yoluxub, 91-i sağalıb, 2 nəfər vəfat edib. Hazırki dövrədə 791.604 nəfər koronavirusa yoluxub. 781.394-ü sağalıb, 9.672 nəfər vəfat edib. Aktiv xəstə sayı 538-dir və son sutqada 2.806, ümumilikdə 6.676.788 test aparılıb. Hörmətli tamaşaçılar, indi isə idman xəbərlərinə nəzər yetirək. İdman qurğularının səmərəli istifadəsi idmanın kütləviliyini göstərən əsas amillərdəndir. Avar çəkmə və kanoya yarışlarına mütəmadi ev sahibliyi edən Kür Olimpiya Tədris Mərkəzi də ölkəmizdə böyük tarixi ənənələri olan idman qurğularındandır. 1964-cü ildə istifadəyə veriləndən sonra 2010-cu ildə yenidən qurulan kompleksdə indiyənə dək bir çox mötəbər turnir keçirilib. Onlar arasında 2015-ci ildə təşkil olunmuş birinci Avropa oyunları xüsusilə vurğulanmalıdır. Fevralın 2-sində isə Kür Olimpiya Tədris Mərkəzi Gənclər Gününün 25 illik yubileyi şərəfinə təşkil olunan Gənclər Kubokuna ev sahibliyi etdi. Bu yarışların da respublikada keçirmənin əsas məqsədi də o idmançıların milli komanda elə bil daha da gücləndirilməsi, orada seçim olunması, bildiyiniz kimi yarış olmasa o seçimdə ola bilməz. Məşqlər daimi keçir burada. Gördüyünüz kimi hər bir standartlara uyğundur. Ona görə məşqlərimiz keçir və artıq yarışlardan da biz o milli komanda idmançıları seçim edirik. Bu istiqamətdə işlər gedir. Qeyd etmək lazımdır ki, mərkəzdə yaradılan yüksək səviyyəli şərait digər ölkə idmançılarının da diqqətini ölkəmizə yönəldib. Təsadüfi deyil ki, qonşu ölkələrin seçmələri də hazırlıq prosesinə məhz Mingəçevirdə start veriblər.
Apreldə milli komandamızın heyəti formalaşandan sonra atletlərimiz Avropa və Dünya çempionatlarında Azərbaycanın idman şərəfini qoruyacaqlar. İlin sonuna kimi Kür Olimpiya Tədris Mərkəzində beynəlxalq səviyyədə iri miqyaslı turnirlərin də təşkili gözlənilir. Hörmətli tamaşaçılar, saatın əsas xəbərlərini təqdim etdik və xəbərlərdən dərhal sonra əsas məsələ verilişini izləyə bilərsiniz. Saat 12-də görüşmək üzrə.